Sağ olun arkadaşlar, sizinle ben Ali ve siz Super Games kanalına bastınız ve biz bu oyunları yenilenmiş Survivor oyununu ilk sesle sizin karşınızdayım. Yani nöbeti sesinde Survivor sadece yenilenmişti. Yenilendiğinden ilk sesle başlıydı. Burada bir defa oynadım hele böyle. Yani bu ikisinden onundan yetsin yazmışam. Çok o yenilenmeden çıkıp sen kısımda var. Çok beğendim. Fikir verin. Trinler rencini değişiyor. Bilmiyorsa Ela gruplar oyunu çok süperdi. Yeni kostümler de, yeni formalar da çıkıptı. Mesela yeni skate de çıkıp o videonun evvelinde gördünüz. İlanı bak böyle. Elo skate'di. Bir tanesini almıştım. İstifade edelim. Başka bir gün adıma çeştim. Adi skate ile. Başladık. Oh, bak o X1'den yığıram. Oldu 8. Çok lazımdı mənə. Yavaş yavaş devam edelim. Çarakın oyun sertleşmiş. Aha. Burada ne var böyle? Geçek öptük. Bir de dostlar, Məhəmməd Pərvizoğlu Həyat Sənsiz bir de İlkin Adıcalı'da kanallarına baxın. Bəyəndirsə abunə olun və like atın. Əgər bəyəndirsə, yəni hər üç kanala bəyənib abunə ola bilərsiniz. Belə dostlar, videonu davam elətdirək. Reklam eləməkdən bu qədər. Aha. Bir-bir hamısı dizimə gəlir. Aha. Tak, buradan ne eləmək lazımdır? Aha. Yox, trenin üstündən getmədim. Tak, buradan da belə. Aha, qızıllar hamısı. Yaxşı, yığılaq boldu qızıl burada. Çox uzun video çəkməyəcəm bu günləri. Arada səbəb 6-7 dəqiqəlik. Bəlkə də başqa videolarda çəkdim çünki bu oyun işim çoxdur. Allah. Laçan, laçı özü, laçı. Laçı sanki, laçı. 470 kızı yığmışıq dostlar. Aha. Aha. Ne edirik? Tak, buradan da belə. Wi-Fi da bağlamışam dostlar, ona görə də kənar səs gəlmir. Aslında bilirdim ki, qasamayacağım. Tutuldular, tutdular. Bir dənəsini də verdik, 40 dənə qaldı. Tak, davam edək. Hələ ki pul yığıram. O ilanlı skate almaq üçün kobra qısında. Kobra skate. 470 yığdım deyəsən. Bu dəfə daha çox maçlaşacağam. Elə çalışacağam ki bu oyundan sonra videonu yekunlaşdırayım. Çox da getməsin. Bəyəm ama risk elədim, kəş eləməzdim. Baxma, dəyəqqabı tullanır. Ama keçin gördünüz ki, bir dana risk edelim. Yox, yala. Qasa, yuxarı çıxamır ondan yuxarı. Lazım deysen ala. Allah. Elaçı. Bax, aynı səhv getdim. İksiri götürsəydim kaş. Nəsə veririk o iksir. 10 dana elə bildim çarifindəsində. Yığmaq, 10 dana düşünmüş ama yox. 25 danadan bu asan imiş. Tak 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 tak, tez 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 tez. Aa, başım ağrıyır. Oy oy oy. Yaps. Aa, başım yaps ağrıdı. Ay da səhv getdim. Yansıların başıma koydum diye yanından çıxdı. Kaşarsan. Al açı. Allah. Özümdə deyil, ama bir dakika gelip gireceğim arasına. Bombet. Ne götürmədin sən onu? Abi başım kaçırır mənim. Özüm də deyiləm. Bayağı da həm doğru kükəndə vardı. Doritos risk alıb da səni çəkmək istədim, çəkənmədim. Kameranı çəkməyə adam yox idi. Yedim. Oy da dəhşət acı, dəhşət. Məsləhət görüm. Mən biri də bir elir, dünən kolayla molayla aparmışam. İndi də başım ağrıdır.
Vay da ama doğru şahsı risk. 2.0. Davay buradan da belə. Hali oğlan. Ala yer daha bura. Heç gəlməmişdi. Lasan. Ayda açar açar. Ayda hif. Ayda uduzduq. Belə dostlar. Videomu burada ki başlayıram. Ümid edirəm ki sizə bəyəndisiniz. Bəyəndisiniz. Like qoyun və kanala abunə olun. Sağ olun.